Salam, müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Şəhərlər Xiyabanında bugünlərdə möhtəşəm çıxışı ilə səsküy yaradan Fuad Şəhriyaroğludur. Gəlin həmən möhtəşəm kadrları izləyək və sonra yenidən studiyamıza qayıdaraq söhbətimizi davam etdirərik. Həbizdə bir qeyrət yoxdur mu ki, bu qədər ölənlərin ruhu bizi torpağın altına tez aparmır ki, bunları görməyək. Biz tələb eləməliyik, hamımız. Balaca uşaqlar da tələb eləməliyik. O yuxarıda oturanlar, Aqil Abbas buradadır. Çatdır o yuxarıda oturanlara. Fuad Şəhriyaroğlu deyir ki, mənim torpağımı alırsınız, alın, almırsınız da basın bayra. Bu arada verilişlərimizdə anından xəbərdar olmaq üçün kanalımıza abunə olun və bildiriş butonunu basın. Fuad bəy, xoş gəlmişsiniz. Xoş gününüzə gəlmişim. Çox şadam sizi studiyamızda görməkdə. Çox sağ olun. Fuad bəy, kifayət qədər cəsur və həqiqətləri özündə əks etdirən çıxış etdiniz və bu sosial şəbəkələrdə çox böyük səsküyə səbəb oldu. Bundan sonra sizə hər hansı bir təzyiq ya ümumiyyətlə bir müraciət oldu mu? Əvvəla çox sağ olun ki, maraqlanıb məni bu studiyaya dəvət eləmişsiniz. Mənə heç kəs tərəfindən təsir eləməyiblər, heç bir təzyiq olmuyor. Sadəcə olaraq yaxınlarım, məni tanıyanlar, tanımayanlar, Qarabağ sevənlər maraqlanıblar, zəng ediblər və öz ürək sözlərini bildiriblər. Mən heç də orada bir qəhrəmanlıq eləməmişim. Heç bir qəhrəmanlıq eləməmişim. Sadəcə xalqımın, vətənimin, millətimin içərisində olan, lakin deyə bilmədiyi sözləri demişim. Bilirsiniz, mən xoşum gəlmir ki, daldada nə isə danışasam, kimisə haqqında nə isə danışasam, birbaşa ünvanı da orada göstərmişəm ki, Nəcməddin bəy, Nəcməddin Sadıqov, siz neçə illərdir oturmuşsunuz o posta, deməli, naçəlik ştabsınız da, gen ştab. Axı, biz sizdən nə qədər gözləyək? Mənim 26 yaşım var, atamın, anamın qəbri qalıb orada. Axı, mənim limitim, yaşam limitim tutarım. Nə qədər gözləmək olar bunu? Axı, mən istəmirəm ki, mənim başdaşımı kimlərsə gəlib baxanda, tarixinə baxanda, təxir eləsin, keçsin, geçsin. Mən nə günah sahibiyəm? Müharibə başlamamışdan qabaq, 88-ci ildə atam Quliyev Şəhriyar, iki qardaşıdıq. Bizə dedi ki, geyinin hərbi paltar cəmaatın qoşulun içinə, gedin erməninin üstünə. Ermənilər nə qədər müsibətlər veriblər bizə. Mənim atam akademiyanın işçisi olub. Akademiya ensiklopediya redaksiyasında işləyib. Özüm yetimçiliyi ilə böyümüşəm. Anamın, atamın qəbri qalıb orada. Mən nə müsibətlərlə internatlarda böyümüşəm. Bütün Cəbrailərin demək olar ki, çörəyi yemişəm. Dörd qız atasıyam. Mən ölümdən qorxan oğlan deyiləm. Çünki mən papamama uşağı olmamışam, bilirsiniz. O qədər çətinliklərdən keçmişəm. Və mənim millətim zülm çəkdikcə, mən dözə bilmirəm. Mübarizə aparıram ona görə ki, Qarabağ qovuşam. Tək Cəbrailə yox. Cəbrail, tək Cəbrail deyil ki, Cəbraildə biz vaxtilə inanın ki, 13 kəndi boşaltmışdıq. Qardaşlarımız Ermənistandan köçkün düşəndə biz onlara, şəxsən mən Rəşid Məmmədov var idi. Allah onun ruhunu şad eləsin. Aha, Cəbrail rayonunda polis rəisi idi. O qədər hünərli kişi idi ki, onunla bərabər mən Hərəkül kəndində oldum.
Banazur kəndində oldum, köçürülməyində oldum. Erməniləri oradan biz zülmlə köçürtmədik. İnanın, zülmlə köçürtmədik. Onlar bizim başımıza nə müsibətlər açdılar. Artıq mən bir qarışqanı belə ölməyinə razı olmayan mən Fuad erməninin qanını içərəm. Hansı sülh danışıqlardan keçmək istəyirlər bunlar? Hansı sülh danışıqlarından danışırlar bunlar ki, Dağlıq Qarabağda bir qadın durub çıxış elədi, dedi ki, ictimaiyyət arasında çıxış elədi, dedi ki, bilirsiniz nə var, biz türklərlə bir yerdə yaşamaq istəmirik. Türklərə də üzümü tutub deyirəm. Hayes Türkes deyib bizim qabağımızı kəsirdilər, bizə güllə atırdılar. Bəs haradasan, ay Türk? Bəs biz nə qədər yaşamalıyıq bu köydə? Nə qədər biz insult keçirdik? Gözlərimiz, mənim gözlərim artıq tutulmaq üzrədir, qlakomadır. O gün oradakı çıxışımdan bəri mən qalmışam həkimlərdə. Mən bilirəm ki, hakimiyyətdə olan insanların da arasında doymuş, xırtdəyə yığılmış insanlar var, deyə bilmirlər sözləri. Kim deməlidir bunu? Bir nəfəri qoy assınlar, öldürsünlər, məni tutsunlar, həbs eləsinlər, əgər mən nə isə səhv deyirəmsə. Mən ondan qorxan oğlan da öyləm. Fuad bəy, həmin çıxışınızı qeyd etdiniz ki, yəni bu adi bir çıxış idi, yəni bunu hamı eləyər. Dəfələrlə olub ki, belə bu formada çıxışlar olub. Lakin xalq buna rəğbət bəsləsə də bir anlıq baxır, sonra təzədən sükut çönür və belə bir adət alıb da ancaq sosial şəbəkələrdə hamı çağırış edir, real həyatda heç kim eləmir bunu. Və nə olmalıdır ki, nə baş verməlidir ki, biz o lazım gələrsəni gözləməyək və Qarabağı tələb eləyək. Sizcə bu xalq bunu istəmir? Bilirsiniz, çox gözəl sual verdiniz siz. Elə mənim özümü də narahat edən sualdır. Mənim haqqımda da orada yazılar, əks yazılar gedib. Mən onlardan da incimirəm. Çünki məni tanımırlar, bilmirlər ki, mən nə yuvanın adamıyam. Hansı yuvanın adamıyam? Mənim qanım vətən üçün, millət üçün yoğrulub. Mənim fərqim, o məni qınayan insanlardan fərqim odur. Onlar nə bilər ki, vətən nədir? Dilqəm yazıq. Mən dilqəmdən əvvəl keçmək istəyirdim, doymuşdum. İran tərəfi ilə də danışmışdım. Getdim, hətta keçdim İrana da. İranda həmin adam risk eləmədi mənə adda da. Dilqəmdən qabaq mən gedirdim. Dilqəmlə mən dostam. Dilqəmin telefon nömrəsi də məndə var. Biz dost olmuşuq. Qarabağda yaxın olmuşuq. İndi açıqlamıram da bunlar, müəyyən şeylər. Fuad bəy, bugünlərdə BMT-də, yəni ki, xəbəriniz var, Ağçaxın təbliğat kampaniyası, bəli, belə deyək, bəli, artıq başlayıb. Və adəti üzrə gec də olsa, bir reaksiya verən Azərbaycan Xarici İşlər Nazirliyi, Müdafiə Nazirliyi buna ümumiyyətlə reaksiya vermir. Belə deyərdim ki, cəmiyyətdən bu hadisə gizlədilir. Sizin buna münasibətinizi öyrənmək istərdim. Mənim münasibətim belədir ki, çox şey xalqdan gizlədilir. Şəxsən mən Qarabağlıyam, mənim 67 yaşım var, mən Qarabağı daha yaxşı bilirəm. Bu hadisələrin hamısının içində olmuşam. Hamısının deyirəm, ona görə ki, laf surətin yanına gedib təyyarəni ora gətirib bomba salmağı o postlara, orada da iştirak eləmişəm. Elə bir hadisə, təklif hadisə ola bilər ki, mən orada olmamışam. Amma mənim kimi Qarabağlılardan bir soruşan varmı ki, ay Qarabağlı, biz barışığa gedirik. İstəyirsinizmi yoxsa? İstəyirsiniz yoxsa istəmirsiniz? Bunu hansı ağılla kim eləyir? Buna gələcək nəsillər, bilirsiniz nə var? Mən gözümlə görmüşəm ki, Leninin heykəlin kranla qaldırdılar, Stalinlə Leninin Cəbrayıl rayonunun mərkəzində heykəli vardı. Qaldırdılar, boğazına saldılar trosu, kranla qaldırdılar, atdılar. Biz bunu görmüşük. Aha, bugün o sülh deyilən bir şey ki var, cəmaatı çağırırlar ki, sülhlə. Bilirəm, bəzi oğlanları olan adamlar ekran qarşısında məni məzəmmət eləyəcək ki, bu kimdir yenə çıxıb ora müharibədən danışır. Deyəcəklər, mənim əzizlərim var ki, mənə deyir ki, sən 4 qız atasısan deyir, sən müharibə istəyirsən. Onlara çatmır ki,
vətənimiz işğaldadır. Onlar dərk eləmir ki, həmin oğlanların özü də, uşaqları da bədbaxt günə düşəcək bu gedişinə. İnanın, belə də olacaq. Mən uzaq görənim. Cəbrayıl rayonu işğal olunmamışdan əvvəl Cəbrayıl rayonunda icra hakimiyyətində yığıncaq keçirildi. Komandir Polxun Mavini çıxış elədi ki, biz Koroğluyuq, Babəkik. Bizi heç kəs buradan çıxarda bilməz. Səhərsi günü mən onları bir Alabaş avtobus deyilən avtobusla, axsaqqalları da yığdım, çəkilişi var hamısını. Kameramı da verdim bir nəfərə, dedim çək. Getdik posta. Postun o birisin, həmin komandiri də oturtmuşdum qabaqda. Tanımadı, dedi o post bizlik deyil. Amma bütün 56 min əhali arxayın idi ki, rayon qorunur. Nəticə etibarilə nə oldu? Cəbrayıl işğal oldu. İndi mən proqnozumu deyirəm. Mən bir yaşlı adam kimi, sonra hadisələrin içində olmuş adam kimi. Bu gedişatla, vallahi billahi, biz heç sadan ailə olmuyoruz. Fuad öləcək. Fuad getdi. Həsən getdi, Hüsən getdi. Lakin bu milləti mən deyirəm. Onu mən deyirəm. Bu milləti fəlakətə aparmaq lazım deyil. Məmməd Yarovun aldığım məlumata görə iki oğlu var. İkisi də xarici vətəndaşla evlənib. Xaricdədir. Onu nə maraqlandırır Qarabağ? Mən deyirəm. Məni eşitdiyimi deyirəm, oxuduğumu deyirəm. Yəni, əgər mən səhv deyirəmsə, o mənə sübut eləsin, mən üzr istəyim onunla. Mətbuatda gedən xəbərlərə görə hətta deyirsən, gəlinin biri erməni əsildidir. Eşitdiyimi mən də elə eşitmişəm. Bəli. Bilirsiniz, belə bizi hara aparırlar bunlar. İnanın ki, hər iki gündən bir biz hüzr yerlərindəyik. Vaxtilə Cəbrayılın icra hakimiyyəti çıxış elədi ki, Qubalı şəkili necə dəfn olunursa, Cəbrayıllar da elə dəfn olunur. Biz müraciət eləmişdik o vaxtı dövlətə, hökumətə ki, bəs bizə qəbiristanlıq yeri verin, müvəqqəti dəfn olunmaq üçün. Lakin həmin illərdən bəri biz rüşvət veririk ki, qəbrəstanlıqda yer alaq. Yaxşı, bu nə qədər biz dözmək olar? Nə qədər dözək? Bax, mənə çıxsın bir adam, sübut eləsin ki, mən səhv deyirəm. Sübut eləsin ki, sən nə özündən sökürsən? Mən onun alnından öpərəm ki, mən səhv elədim. Amma mən səhv eləmirəm hələ ki. Mən Qarabağ istəyirəm. Vəssalam. Öz də qabaqda getmək istəyirəm ki, heç olmasa ermənin iki minasını mən məhv eləyim. Ona zərər vurum. Budur da, mənim istədiyim güya budur. Fuad bəy, bu dedikləriniz və üstə gəl. Bəli. Xocalı qətliamını görən bir nəsil, görən bir xalq. Sizcə bu sülh danışıqlarında qeyd olunan xalqların sülhə hazırlanması prosesinə sizcə gedər? Yəni, buna nə dərəcədə insan olmaq lazımdır ki, bununla razılaşırsan və deyərsən ki, hə, problem yoxdur, gəlin, oturaq bir süfrədə. Yox, indi gəlin, belə düşünək də. Azərbaycanda hamı sizin və mənim kimi düşünmür. Bəyək dediyim kimi, mən vətəndən ötürün, millətdən ötürün, işimi, gücümü atıb, aləmi riska qoyub. Bilirsiniz, ailəmizdə bizim yata bilmirlər, mənim o çıxışımdan sonra. Hamı qohum əqraba mənə zəng eləyir, narahatçılığımı bildirir. Amma mən türmə paltarımı da qatlayıb qoymuşam qırağa ki, əgər mənə aparsalar, şərəf sayıram. Mən kriminalist deyiləm, oğru deyiləm, rüşvətxor deyiləm. O başqa yollara mən əl atan adamlardan deyiləm. Mən yetimçiliklə tərtəmiz gəlmişəm bu yaşa kimi. Və şərəfli ölmək istəyirəm. Həbs olunsam belə, mən onu ləzzətlə həmin kameraya gedib girərəm. Çünki mənim içimdə vətən sevgisi var. Mən vətənimi sevirəm, vətənimi istəyirəm bunlardan. Bunlar mənlə nə istəyir? Nə qədər oturub, o fırlanan kresloda oturub, hər gün gəlib oturub getmək olar. Çürüdü yaxı, çürüdük. O qədər adam sayaram sizə. Baxın, Şəhidlər Xiyabanına azalma tempi ilə gəlirlər Cəbrayıllar. İnanırsınız, siz tanımırsınız, mən tanıyıram. Nə qədər insult keçirdib yerdə yatanlar var. Nə qədər dünyalarını dəyişənlər var. Ad-bad sayaram sizə.
Ümumiyyətlə ilbəyil xalqı elə bir soydurlar. Əlbəttə. Bu tendensiya var. Fuad bəy, orada çıxışınızda maraqlı məqam oldu. Dediniz ki, Aqil Abbas müraciət elədiniz. Sözümü yuxarıdakılara çatdır. Bəli. O yuxarıdakılar deyəndə konkret kimi nəzərdə tutdurdunuz? Konkret baş komandana, konkret müdafiə nazirliyinə, konkret güc strukturlarına çatdır ki, qardaş, mənim kimiləri öldürmək istəyirsiniz, öldürün. Mən torpağımı alın. Mən ölüm. Məni həbs elə. Nə edirsiniz eləyin. Amma mənim torpağım alınsın. Mənim torpağım alınsa, bu xalqda nə? O bəzi xəstəliklər yayılıb Bakıda. Nə o xəstəliklər olar? İnanın, olmaz. Qan təzyiqi bilmirdi Cəbraillər. Qarabağlılar qan təzyiqi nədir? O cürə havalarda bizim 180 səhv eləyərəm, 180-140 kəhrizimiz vardı. Buz kimi bulaqlarımız vardı. Təmiz havası vardı oranın. Burada elə belə dərd çəkib ölməkdənsə, güd vermənin gülləsinin qabağında ölərəm də. Bax, mənim istəyim budur. Mən onlardan nə tələb eləyirəm? Mən onlara demirəm ki, nə yığdın, nə apardın, nə inədin. Mən Qarabağ davası aparırım onlardan. Və salam, bu qədər. Maraqlı məqam da odur ki, tez-tez rastımıza da çıxır. Dağılan, pis gündə olan deyilən Qarabağı ermənilər istifadə eləyir. Abadlaşır. Qulaqlarından istifadə eləyir, çaylarından istifadə eləyir. Görürük. Çox acınacaqlı məqamdır, bəli, düz deyirsiniz. Fuad bəy, gəlin səmimi danışaq. Belə bir məqam var ki, biz Qarabağın azad olunmasını kimlərdən istəyirik? 5-10 min maaş alan deputatlardan, əsli kökü gedib haradasa ermənilərə çıxan məmurlardan tələb edirik. Sizcə bu sadəlövlük deyil? Ayrı çıxış yolum nədir? Bax, mənim ayrı çıxış yolum nədir? Məsələn, əgər nəyinəməliyim? Mən nəyinəyim? Mən nəyinəyim? Özüm özümə sual verirəm. Hansı yolla mən gedim Qarabağa çıxım? Sadəlövlük olar ki, mən gedim ağ bayraq qaldırım, keçim ora. Belə şey eləmərəm axıma. Heç var. Axı mən eləmərəm onu. Sonra sadəlövlük olar ki, Ukraynadakı kimi getdilər Ukraynada. Gördünüz ki, avtomatın üstünə getdilər. Axı o əskər qanır ki, bu gələn adama dayan dedim, dayanmadı, atır göyə. Amma erməni onlardan deyil, qardaşım. Erməni onlardan deyil. Əgər mən gedəcəmsə ora, lap 10 nəfər gedək deyək ki, 20 nəfər gedək. Bu dövlətin işidir. Dövlətin işidir. Əgər dövlət icazə verirsə biz getməyimizə, mən yığım başıma, bu da biraz bilirsiniz, yaxşı bir nəyisə alınmır. Ki, güya mən özümü reklam eləmək kimi, mən belə şeylər xoşlamıram. Hətta orada çəpi çalanda da mən dedim ki, mənim üçün nə çəpi çalırsınız? Qaçqına nə çəpi çalmaq? Qaçqına heç bərddən gülmək yaraşmır. Nəinki oynamaq, nəinki, nə bilim, başqa söhbətlər eləmək. Heç bir nəfər var idi, vəzifədə olmuş adamıdır, Cəbrailli idi. Axsaqqal adamıdır. Mənə bir dəfə rəhmətə gedibdi, Allah ona rəhmət eləsin. Mənə dedi ki, ağladı, yaşlı adamıdır. Dedi ki, təqavüddəyəm, yaxşı maşın sürəndə mənə lağ eləyirlər. Mənə deyirlər ki, Bəxtəvər yaxşı maşındadır. Amma bütün elim, obam pis gündədir. Utanıram o yaxşı maşını da sürməyə. Hər yerə piyada gedirəm. Qazandığım da demək, bu göstərmək xəcəllət çəkirdi. Heç olmasa onda abrəyə var idi. Fuad bəy, müdafiə nazirimiz Zakir Həsənovun bir müddət öncə belə bir açıqlaması var idi. Cəbhə bölgəsində belə bir ifadə işlətdi ki, Qarabağın güc yolu ilə azad olunmasına beynəlxalq vəziyyət imkan vermir. Bir Qarabağlı olaraq, onun bu çıxışına bir fikir bildirərdiniz. Siyasətçilər cavab verib ona. Çox öz fikirlərini deyib. Mən istərdim ki, sadə bir vətəndaş kimi öz fikrinizi bildirər. Çox pis. Əlin belə qaldırıb, təslim olub da. O deməkdir də. Əlin qaldırıb,
sözlə dediyin, elə bir ki, mənim üçün o, elə bir ki, əlin qaldırıb təslim olubdur ki, yəni mənlik deyil. Sənlik deyilsə, açıq denən, xalq da bilsin ki, sənlik deyil. Necə yəni? Hacı dövlətlər icazə verməlidir, biz müharibəyə başlamalıyıq. İndi çoxu ekran qarşısından mənə deyəcək ki, mənə irad tutacaq ki, sən niyə belə deyirsin? Heylədir də. Çünki o adamlarda mənimki kimi vətəni sevmək içində bir düşünsün, çəkilsin təhliyə bir fikirləşsin. Vətən deyilən şey qanla alınır torpaq. İndi verdik də, bir səhv idi, elədik də, kimin səhv idi, nə idi, nə tər elədilər, verdilər bu torpağı. Axı, şəhidlərimizin qəbri qalıb orada. Analarımızın gözü yaşlıdır. Axı, əsirlikdə qalan insanlarımız var. Bu əsirlikdə qalan insanı kim qutarmalıdır? Həmin Avropa dövləti gəlib qutarmır da, 26 ildir gözləyirik də. Əlin vursun yerə, desin ki, Avropa dövlətləri. Bir dəfə desin, heç olmasa desin. Desin ki, Avropa dövlətləri. Mən gedirəm torpağımı alma. Cəmaatın qabağını ala bilmirik. Millət qalxı və yaqa. Millət tələb edir. Bax, mənim kimi nə qədər insanlar var. Tək mən deyiləm ki, mən kiməm ki onların yanında? O qədər insanlar var ki, sözün gəlib deyə bilməyən insanlar var. Mən nə demişəm ki? Mən dediyim bir balaca bir orada, bir balaca sözüdür demişəm. Amma bundan da artıq deyən insanlar var axı. Mən bundan artıq nə deməliyəm? Mən söyüş mənlik deyil, qarmış mənlik deyil, biz kişiyik axı. Fad bəy, sonda belə bir sualım və təklifim var sizə. Bayaq mənə bayraqla bağlı bir maraqlı video göstərdiniz. 28 mayda səhv etmirəmsə çəkilib. Bayrağımıza qarşı, bayramlarımıza, əsas bayramlarımıza, milli bayramlarımıza qarşı bu qədər laqeydlik yaranıb. Televiziyalar əlindən gələn eləyir ki, bu bayramlar, bu bayrağın mənası unudulsun və bunun fonunda siz həmin xalqa, bayrağına hörməti get-gedə azalan xalqa və baş-ayağı qoyurlar bayrağı, nə bilim... Tədbirlərdə, xarici dövlətlər. Bəli, tədbirlərdə müxtəlif formada. Mən deyərdim ki, təhqir edən məmurlara efirdən istifadə edərək nə müraciət edərdiniz? Valla, bu efirinizdən istifadə edib mən demək istəyirəm ki, bayrağın, vətənin, torpağın sevməyən insan bu torpağın üstündə ayağını qoyub, ayağının razmerində yer tutmağı da mən qınıyıram. O bizdən deyil. O bizlərdən deyil o adamlar. Geçsinlər, fikirləşsinlər. Bizi o hala gətirib çıxartmasınlar ki, həmin adamları ayrı-ayrılıqda adlarını çəkək, təhqir eləyək. Onların da ailəsi var, onların da uşaqları var. Ya o tədbirlərdə iştirak eləməsinlər. Əgər mən bayrağımı baş aşağı qoyursa, o özü özün baş aşağı qoyur. Azərbaycanını sayırsa özün. Bayraq bizim qürur yerimizdir. Bayraq bizim, bilirsiniz nə var? Bayrağı təhqir eləmək, elə mənim atamı təhqir eləməkdir, mənim babamı təhqir eləməkdir. Təşəkkür edirəm Fuad bəy. Bir daha çox sağ olun o qürurlu çıxışınıza görə. Çox sağ olun. Çox sağ olun. Minnətdaram sizə. Sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Fuad Şəhriyaroğlu idi. Sağ olun, salamat qalın.